Ana, vətən yaman düşdü yadıma. Ağladım dərd üstün gələndə mənə. İnana bilməzdim, dünənki dostum, bugün qaşqın deyil, güləndə mənə. Dəhnəmi sel yudu, dağıldı arxım, işləyə bilmədi, dayandı çarxım. Düşündüm tanış var, tanıya qorxum, kömək duracaqlar görəndə mənə. Necə çəkmək olar bu qoyd, bu boyda dağı? Evimi, varımı, taladı yağı. Sığındım ya delə, bu ahıl çağı. Demək nəsibimmiş bugün də mənə. Sönməzəm dilimə dəymək param. Səninlə yaxındı, ay Allah, aram. Heç kəsə.